Hər vaxtınız xeyir olsun. Yanvarın 14-ü Osman Qızı kanalında canlı yayıma başlayırıq və bir şey isə vəd edə bilərəm ki, bugünkü müzakirəmiz çox maraqlı olacaq və gündəm də çox sıxdır. Ona görə də monitora yaxın əyləşmək, paylaşmaq və maksimum fəal olmağınızı sizdən xahiş edirəm. Bugünkü qonağımız Bakıdan Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimlidir. Xoş gördük sizi Əli bəy. Təşəkkür edirəm yayıma qoşulduğunuz üçün. Hoş gördük Sevinç Hanım və hörmətli tamaşaçılar. Əli bəy, mən bugünlər müzakirə olunan bir məsələdən başlamaq istəyirəm. İlin 2019-cu ilin yekunlarına dair müşavirə, prezidentin yanında müşavirə axır ki, keçirildi və məlum oldu ki, hər şey çox yaxşıdır, sabitlikdir. Başqa ölkələrdə dağılır, problemlər, insan haqlarına hörmətsizlik, polis zorakılığı, amma Azərbaycanda sabitlikdir. Belədirmi? Haqlısınız Sevinç xanım. İlham Əliyev 2019-cu ilin yekunları haqqında elə danışdı ki, bu məşhur bir lətfə yaranıb, uşaq ASTV-də Azərbaycan haqqında danışılanları eşidir və valideynlərindən ağlayıb xahiş edir ki, mən Azərbaycana getmək istəyirəm. İndi İlham Əliyev Azərbaycan 2019-cu ilin yekunları haqqında elə danışdı ki, biz burada yaşamasaydıq, hamımızı maraq götürərdi ki, bu necə gözəl bir ölkədir. Heç bir sosial problemi yoxdur, insan hüquqları problemi yoxdur, iqtisadiyyat çiçəklənir, hamı üçün nümunədir, dövlət vətəndaş birliyi var. Amma çox təəssüf ki, bunların hamısı yalan məlumatlar idi. Təsadüf deyil ki, sosial şəbəkələrdə fəalların diqqətini o cəlb edib ki, İlham Əliyevin bu ilin yekunları ilə bağlı keçirdiyi müşavirədə əsas dəyişiklik iclasın keçirildiyi zalın dizaynıdır. Yeni bir yer, yeni bir dizayn. Deməli, dəyişiklik bundan ibarətdir. Əslində siz götürsəz, o müşavirədəki çıxışı əvvəlki illərin yekunları ilə bağlı çıxışlarla müqayisə eləsəz, görərsiniz ki, aşağı-yuxarı bəlkə 10-15% fərqləri olur. O da əsasən ölkədə keçirilən xarici tədbirlərlə bağlıdır. Məsələn, indi keçən il keçirilib qoşulmamaq hərəkatının zirvə toplantısı, nə bilim, türk dilli dövlətlərin zirvə toplantısı, amma hansısa ildə keçirilirdi Avropa oyunları və s. Deməli, o spesifik tədbirləri çıxsaq, ilin yekunları ilə bağlı çıxışların hamısı standart şablon çıxışlardır. Əvvəlki illərin axırında nə danışılırsa, bu il yenə də həmin şey danışılır. Və əsas ideya nədir? Əsas ideya budur ki, İlham Əliyev bizim boynumuza qoymaq istəyir ki, biz azərbaycanlılar əla yaşayırıq. Sadəcə xəbərimiz yoxdur. Sadəcə bilmirik ki, biz necə gözəl yaşayırıq. Yoxsa ki, ölkənin heç bir sosial problemi yoxdur, iqtisadiyyat çox inkişaf eləyir. Demək olar ki, bütün ətrafda hamıdan biz yaxşı inkişaf eləyirik. Bax, əsas vurğu bunun üzərində də heç bir problem də yoxdur. Necə ola bilər ki, mən məsələn, hansısa bir normal işləyən bir dövlət, hökumət quruluşu xatırlaya bilmirəm ki, orada hansısa ilin yekunları müzakirə olunanda tənqid olması heç nə olmasın. Hər şey əla olsun. Hətta ən yüksək nəticələri olan, bugün inkişaf etmiş ölkələr, dünyaya liderlik edən ölkələr, onlar tənqid edirlər hansısa sahələrin geridə qalmağını, hansısa problemləri aradan qaldırmağa çalışırlar. Burada isə deməli, İlham Əliyev maraqlı bir format düzəldi. Sosial-iqtisadi yekunların müzakirəsi üçün Nazirlər Kabinetinin bir hissəsini topluyor, hamı bir-birini tərifləyir və deməli, indi orada bir ekskluziv, o hökumət saytları üçün bir epizod düzəldiblər ki, Nazirə deyib ki, burada leksiya oxumaq, amma heç əslində orada o uzun danışmamışdı, görünür bu bir ev tapşırıq idi, amma yazıq Nazir hələ ikinci cümləni deyə bilməmişdi ki, leksiya oxşasın, hələ birinci cümlədən bu replika verildi. Yəni, amma əslində, deməli, tamamilə şablon və hər şey əladır. Bütün dünya batır, bir azərbaycanlılar əla yaşayırlar. Pafosu ilə edilmiş, praktikadan uzaq, ölkənin problemlərindən uzaq bir müşavirədir. İstəsəniz hansısa detalların üzərində mən dayanaram. Hansı yalanların, hansı detalların, əslində necə olmalıdır vəziyyət onların üzərində dayana bilərəm.
Siz çox gözəl dediniz ki, əslində necə olmalıdır? Yəni əslində hansı problemlər dilə gətirilməlidir? Hər halda bu bütün ilin iqtisadi yekunlarıdır. Hərçənd ki, burada siyasi yekunlar da, idman yekunları da hətta oldu. Amma sizcə, yəni əhalini narahat edən hansı problemlər doğrudan dilə gətirilməli və onların çıxış yolu müzakirə olunmalıdır ki, bu baş vermədi? Sevinç xanım, bu saat indi biz tamaşaçılarımızın xahiş edəcək ki, onlar ölkənin əsas problemlərini, xüsusilə sosial iqtisadi sahədə satmasını onlar dərhal başlayacaqlar. Nədən? Uşaq pulundan. Bütün il ərzində milyonlarla Azərbaycanlı, bu məsələdə demək olar ki, Azərbaycanlılar yeşdirdilər. Çox nadir adam tapıla bilər ki, buna etiraz eləsin. Ümumiyyətlə, normal adamların buna etiraz eləmə imkanı da yox. Yəni, polis də, yapçı da, dövlət qulluqçusu da niyə uşaq pulundan imtina eləsin ki? Bu bütövlükdə təkcə indiki nəsillər üçün yox, bu bütövlükdə yeni, gələcək nəsillərə qayğı ənənəsini yaradır. Ona görə də birinci məsələ budur. Azərbaycan cəmiyyətini narahat eləyən uşaq puludur. Bir halda ki, biz belə gözəl inkişaf edirik, bir halda ki, biz belə donor ölkəyik, özümüz ona buna kredit veririk, pulumuz başımızdan açır. İlham Əliyev belə deyir. Niyə uşaq pulu verilmir? Bax, indi hökumət yığışmışdı. Danışmalıydılar ki, yaxşı, bu qədər bizim indi çoxlu pulumuz var, rezervimiz var, yaxşı inkişaf eləmişik, dedikləri doğrudursa, indi onun da üzərində dayanaram, kəsdə onlar doğru deyil. O zaman biz, bu cəmaatın böyük bir hissəsi uşaq pulu tələb edir. Necə edək ki, Maliyyə Naziri, başqa müvafiq idarələr, nazirliklər, təkliflərini versinlər ki, biz necə eləyə bilərik bu uşaq pulunu həll edək? Məsələn, birinci məsələ bu idi. İkinci, dövlət başçısı irad tutmalı idi bütün iqtisadi bloka ki, biz axı xalqa vəd vermişdik ki, 2020-ci ilin əvvəlindən bu məcburi tibbi sığorta tətbiq olunacaq. Amma niyə görə bu yubandı? Niyə görə yubandı? Hər dəfə deməli, əvvəla 4 region üzrə tədrici keçid olacaq. Bəs neçə ildə hazırlıq gedirdi də? Əslində, cəmaatı aldatmaq lazım deyil. Bu hazırlıq söhbəti deyil. Hazırlıq üçün illərlə vaxt olub. Deməli, maliyyə baxımından bu ilin büdcəsində yükü azaltmaqdan ötürü faktiki müxtəlif bəhanələrlə hər regionda birində 3 ay, birində 6 ay, birində 9 ay tibbi sığortasız qoyacaqlar. Hələ indi o tibbi sığortanın da tam açılmayıb paketi ki, görək onun içindən nə çıxacaq, oradan da praktik cəmaatın dərdinə dərman olacaq, yoxsa yox. Amma bax, bunun hesabatını verməli idi ikinci dövlət başçısı, bir halda ki, həm də hökumətin rəhbəridir, iqtisadi bloka da rəhbərliyi eləyir, xalqa söz vermişdi, xalqa bəyan olunmuşdu ki, 2020-ci ilin yanvar ayından olacaq bu tibbi sığorta. Yadınızda var, Sevinç xanım, biz mitinglər təyin edəndə biz tibbi sığortanın tələbini qoymuşduq və vətəndaşlara izah eləyirdik ki, ilk baxışda sizə elə gələ bilər ki, axı bu barədə artıq hökumət vəd verib ki, yanvar ayının birindən olacaq, niyə təzədən bu tələbi qoymuşsunuz? Bax, həmin o yaz, yay aylarında biz deyirdik ki, bu hökumətə etibar yoxdur. Onlar bunu eləməyəcəklər, uzadacaqlar. Hələndə o dedikləri qrafik var, ona da mən inanmıram. O qrafiki yenə də ola bilsin ki, müəyyən qədər ertələyəcəklər. Amma fakt budur ki, bu ilin yanvar ayından tibbi sığortanı ölkə üzrə başlamadılar ki, başlamadılar və bunun izahatı niyə verilmədi? Hökumət onun üzərində baş sındırmalı idi. Necə olur ki, ölkə doğrudan da yaxşı inkişaf edirsəm, Azərbaycan MDB ölkələri arasında pensiya yaşını ən yüksəyə qaldırmış ölkələrdən birinə çevrildi. Niyə görə? Niyə görə azərbaycanlılar 65 kişilər, 62 yaşında qadınlar deməli pensiyaya çıxsınlar? Hələ bundan böyük bir səhvləri var idi. Yeri gəlmişkən Sevinç xanım, yəqin ki, sizin bu proqramlarda bizim danışdıqlarımız, Qubad bəy bu istiqamətdə xeyli çıxışlar eləmişdi, biz bu mövzuların üzərinə çox getmişdik. Bunlar bir hökumət xalqa bir məsələdə də deməli qeyri-səmimi davranmışdı, cibinə girmişdi. O pensiya ala bilməyəcək vətəndaşlar üçün qocalıq müavinətini qaldırmışlar 67 yaşa. Bizim o kampaniyadan sonra onu bərabərləşdiriblər pensiya yaşı ilə. O xırda bir hökumətin geri çəkilməsidir. Amma o harada müzakirə oldu ki, hökumət hansı ağılla onu 67 eləmişdi və niyə görə qayıtdı 64 yarıma? Ancaq biz onun kampaniyasını eləmişik. Pensionerlər çox təəssüf ki, yığışıb bundan ötürü miting keçirməyiblər, piket keçirməyiblər, kollektiv məktublar yazmayıblar, yer gəlmişkən həmin bu pensioner həm vətənlərimizə müraciət edirəm, bilmirəm nə qədərə baxır. O cür inkişaf eləmiş Fransada pensiya yaşının 62-dən 64-ə qaldırılmasına
bir günde 600 bin adam Fransa üzere itiraz edildi. Yüz binlerle insan bir aydan artık bütün Fransa'nı iflicelediler. Axırda hükümet geri çekilmeye mecbur oldu. Ama burada demeli birdenbire getirdiler, pensiya yaşını kaldırdılar 65'e, ürəkləri soyumadı. Dediler ki, kimin 20.800 manat pensiya fondunda pulu olmasa veya 25 il iş stajı, o ümumiyyətlə pensiya almayacak, bir de 67 yaşında qocalıq müavinət alacak 130 manat. Etiraz olmadı, çok təəssüf ki. Yenə də məhdud imkanlarla biz danışdıq, məsələni gündəmə gətirdik və hökumət anladı ki, bəli, bu günləri xalq suskundur, amma bütün qırmızı xəttləri keçiblər və bir gün bu xalqı doğrudan da qəzəbləndirər. Necə yəni, taktik olaraq yüz minlərlə insanı pensiyadan məhrum et, sonra da ona bir də 67 yaşına çatanda 130 manat pul ver. 130 manat pulun da alıcılıq qabiliyyəti nədən ibarətdir? İlham Əliyev bu barədə düşünməliydi. İndi çox böyük fəxarətlə deyirlər ki, sosial müdafiə fondunda qənaət olunub. Deməli, büdcənin əsas uğurlarından biri sosial müdafiədə qənaətin edilməsidir. Nədir bu? Bizim il ərzində danışdığımız həmin o 117 min ailəni ünvanlı sosial müamilətdən məhrum ediblər və indi ondan fəxr edirlər ki, biz büdcə vəsaitlərinə qənaət eləmişik. Kimdən kəsmişsiniz o pulu? 300 milyon manata qədər pul kəsiblər orada. Kimdən kəsmişsiniz o pulu? Heç bir imkanı olmayan, övladını normal qidalandırmaq, kommunal xərcləri ödəmək imkanı olmayan, ünvanlı sosial müamilət kimə verilir? Heç bir gəliri olmayan insanlara verilir. Siz bu qədər insanı, 500 minə qədər insanı, 117 min ailəni bundan məhrum eləmişsiniz. Niyə dövlət başçısı bunu ortalığa qoymadı o müşavirədəki? Yaxşı, biz bu adamları ünvanlı sosial müamilətdən məhrum etdik. Adına dedik ki, güya məşğulluq olaraq biz daha qalıcı sosial yardımlar eləyəcəyik. Nə bilim, birinə deməli, bir neçə xəstə inək alıb gətirib verirlər, bir neçəsinə başqa bir, hansısa bir dəzgah gətirib verirlər güya. Amma bunun hamısı bir yerdə 10 min ailədir. 117 min ailənin kəsmisən pulunu, 10 minindən nəsə vermisən. Onun özü də şübhə doğurur o verilən nəsinə. Sosial şəbəkələr doludur həmin o sosial müavinət əvəzinə verilən o xəstə inək şəkilləri ilə və başqa deməli bu qəbildən olan o kənd təsarifatına yararsız heyvanların verilməsi ilə. Amma tutaq ki, yaxşı 10 minin hamısına belə layiqincə vermişsən pulu ki, bunlar öz kiçik təsarifatını qursun. Bəs o 107 min ailə neynəsin? Niyə bu dövlət başçısı bunu müzakirə eləmir? Kim müzakirə eləməlidir? Həmin o 107 min ailə 400 mindən artıq vətəndaş kimindir? Onların çörəyi yoxdur yeməyə, onların işıq borcunu ödəməyə, evini qızdırmağa, qaz pulu verməyə imkanları yoxdur. Niyə o müzakirə olunmur? Başqa bir məsələ. İndi burada dövlət başçısı çıxır, elan edir ki, 2,6% inflyasiya olub. Bax, mən sizdən soruşuram, əziz vətəndaşlar. Kim inanır 2,6% olub Azərbaycanda inflyasiya? Siz burada rəyizi bildirin, mən ona qədər sizə Dövlət Statistika Komitəsinin məlumatını deyim. Dövlət Statistika Komitəsi rəsmən təsdiq edir ki, ölkəyə gətirilmiş xarici mallar, yəni ithal olunmuş malların qiyməti nə qədər qalxıb bir ildə? 27%. Bu mənim rəqəmim deyil. Dövlət Mərkəzi Statistika Komitəsinin verdiyi rəqəmdir. 27% bütün ithal məhsullara ortalama bahalaşıb. İndi biri 50% bahalaşıb, biri 3% bahalaşıb, amma ölkəyə gətirilən ithal məhsulları 27% bahalaşıb. Bəs bu ithal məhsulları nə qədərdir? Xahiş edirəm, fikriniz dağılmasın, bu çox önəmlidir, buna fikir verin. Ölkənin bütün bazarlarında satılan həmin o əmtələrin, əmlakların hamısının 61%-i ithal mallarıdır. Təsəvvür elədiyiz. 100 manatlıq ticarət gedirsə, onun 61 manatlığı ithal malları, yəni xaricdən gətirilən mallardır və o malların qiyməti 27% artıb. Yəni təkcə Azərbaycanda ithal malların hesabına bahalaşmanı hesablasaq, hesab eləsək ki, daxili məhsulların biri də bir qəpik bahalaşmayıb. Hərsən ki, bu yalan olar da yəqin ki. Amma tutaq ki, hesablamaq üçün, hesab eləsək ki, ölkənin daxili məhsullarının heç biri bahalaşmayıb, ancaq o xaricdən gətirilən 61% mal və məhsullardakı 27% artım
Azərbaycandakı həmin bax bu ticarət dövriyyəsində 16%-lik artıma gətirib çıxarmalıdır. Ma Azərbaycanın daxili məhsulları da axı ucuzlaşıb. Siz burada hamınız yaxşı bilirsiniz ki, Azərbaycanda istehsal olunan nələr, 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 mən onları bir-bir sadalamayayım. İl ərzində necə bahalaşıblar və başqa bir statistik məlumatlar. Necə ola bilər ki, deməli, Azərbaycanın bütövlükdə bazarının 61%-i 27% bahalaşdığı halda yalnız ölkə üzrə qiymət 2,6% bahalaşmış olsun. Ola bilər bu? Bax, bu cür yalan məlumatlar verilir və ölkə başçısının borcu nə idi? Ölkə başçısı bu bahalaşmanı çıxarmalı idi müzakirəyə. İkinci, çıxarmalı idi müzakirəyə. Ümumiyyətlə, bizim bu daxili bazarımız niyə keçib ithal mallarının əlinə? 2 ilin ərzində, son 2 ilin, 2018-2019-cu ilin ərzində ölkədə xarici mallar, xaricdən ithal olunan malların bazardakı səviyyəsi 18% artıb. Baxın, həmin o baha mallar var, xaricdən gətirilən. Əgər onlar 43% idisə 2 il bundan qabaq bizim bazarda, hələ də çoxluq öz mallarımız idi. 57% 2 il bundan qabaq bütün bazarda satılan məhsulların 57%-i Azərbaycanda istehsal olunurdu. İndi onun çoxu kənd təsərrüfatı məhsullardan olsun, ərzaqla bağlıdır olsun. Müəyyən indi bəzi fabriklər, zavodlar qurulub, bunların sayəsində deməli 57% yerli məhsullar idi. Cəmi 2 il bundan qabağa qədər, 2017-ci ilin nəticəsinə görə. 2 ildə həmin o yerli məhsulların payı 57%-dən düşüb 39%-ə. Təsəvvürlədiniz? 57%-dən 39%-ə düşüb yerli məhsulların payı. Xarici məhsulların payı 43%-dən qalxıb 61%-ə. Bu, ölkənin rəhbərini narahat eləməməlidir. Bəs ay, bizim ölkədə belə böyük iqtisadiyyat var, belə böyük inkişaf var. Haradaymış bu? Və nəhayət, indi deməli, bağ belə, bostan belə, hər şey əladır. Bir ay bundan qabaq verilən müsahibədə İlham Əliyev demədimi ki, bizim dünya ticarət təşkilatına girməyimizə çox da böyük ehtiyac yoxdur. Biz onsuz da əsasən neft və neft məhsulları satırıq. Rəsmi dövlət statistikası da bunu göstərir. İxrac məhsullarının 90%-in üzərində də hələ də neft və neft məhsulları. Görün, neçə ildir? 2-10 illikdən artıqdır. Azərbaycan deməli neft satır. Hələ də 90%-in üzərində bizim satışımız neft və neft məhsullarıdır. Hələ üstəlik nəzərə alın ki, neftin istehsalı da 2010-cu ildən 2019-cu ilə qədər 9 ilin ərzində 13 milyon ton azalıb hələ. Təsəvvür elədiyiz, hələ əvvəlki qədər çıxsaydı neft. İndi lap yuxarı idi bizim, deməli, ixrac məhsullarımızın arasında neftin yeri. Tamamilə yalan məlumatlardır. Ay, bizim qeyri neft sektoru inkişaf edib, haradaymış o? Bilirsiniz o cüzi artım nəyin üzərindədir? Məsələn, indi elan olunur ki, ümumi daxili məhsul 2,2% artıb. Bunu da bir-iki kəlmə deyim. Əzizsən vətənlər, ümid edirəm ki, mən sizi bu rəqəmlərlə yormuram. Bu bizim taleyimizdir. Bu mövzuda uzun danışmayacağım, amma bir neçə rəqəmə də fikir verin. Bax, indi bu qədər inkişafdan danışılandan sonra rəsmi öz statistikalar deyir ki, Azərbaycan iqtisadiyyatı 2,2% ümumi daxili məhsul ötən il böyüyüb. Yaxşı, biz axı güzə aşağı gedəndə, həmin o böhran illərində, ildə 15-20% geri gedirdi axı biz. Necə olacaq biz o 2,2% böyüməklə? Necə biz gəlib çıxacaq həmin o böhrandan əvvəlki vəziyyətə? Təsəvvür edin ki, bizim əgər bu böhrandan əvvəl ümumi daxili məhsulumuz 75 milyard dollar idisə, indi 48 milyard dollar, hələ 19-cu ilin nəticəsinə görə, 2013-cü ildən görə nə qədər arxadayıq? Bizə neçə 10 illik lazımdır ki, biz hələ bu böhrandan əvvəlki öz vəziyyətimizə çataq, mən demirəm, inkişaf eləmiş ölkələrin səviyyəsinə. Yəni, bu qədər problemin içində olub, milyonlarla işsiz insan, iş yerləri yox, qiymətlər baha, insanlar dolana bilmir, kommunal xərclərini ödəyə bilmir və belə bir vəziyyətdə xalqa izahat vermək, üzrxahlıq eləmək, yeni çıxış yolları aramaq əvəzinə, ölkənin hökuməti, hökumətin rəhbərliyi elə danışır ki,
biz bunlara yığışıb hansısa bir fəxrat verməliyik. O qədər gözəl idarə ediblər ki, danışıqlarından belə çıxır ki, heç bir qüsurları yoxdur, ölkənin heç bir problemi yoxdur. Belə çıxır ki, sadəcə biz xalq olaraq o qədər də nankoruq ki, bu qiymətləndirə bilmirik də bu cür yaxşı işləri və əgər doğrudan da boyda yaxşı işlər görülübsə, ölkədə vəziyyət bu qədər yaxşıdırsa, adama deyərlər ki, bəs niyə demokratik seçki keçirməyə qorxursan? Doğrudan da xalq üçün bu qədər işlər görülübsə və hamı razıdırsa bu hökumətdən, niyə mitinglər qadağan olunub? Niyə bu cür uğurlu işləyən hökumətin başçısı müxalifət liderlərinlə debat keçirmir? Bu qədər yaxşı işlərin varsa, xalq doğrudan da razıdırsa, niyə bütün çıxışların hamısı internetdə, hamısı kanala yüklənsə şərh bölümü bağlanır? Nədən qorxursunuz? Bəs bu xalq niyə görə qiymətləndirmir sizin bu qədər yaxşı işinizi? Yoxdur yaxşı iş, xalq aldadılır kütlə bir şəkildə və bizim də müxalifət olaraq borcumuz həmin o aldadılan xalqa həqiqətləri söyləməkdir. Mən də ona görə bir neçə rəqəmin simasında onların simvollaşdıraraq vəziyyətin nə qədər əslində pis olduğunu sizin nəzərinizə çatdırdım. Amma məncə bunu siz məndən yaxşı bilirsiniz. Hər kəs özü yaşadığı problemləri hamıdan yaxşı bilir. Əlbəy, elə yaşanan problemlərdən danışarkən sadəcə bir məqama toxunmaq istəyirəm ki, orada Maliyyə Naziri Samir Şərifov hesabat verərkən belə sözlər işlətdi ki, biz ilk növbədə xəzinədən sosial müavinət və deməli, pensiyaların ödənilməsinə yönəldirik və bugün artıq yanvar ayının 14-üdür və mənə daxil olan məlumatlarda pensiyacılar yazılar ki, hələ də pensiyalarını almayıblar. Yəni, bu baxımdan mən sizinə bunu soruşmaq istəyirəm. Sizcə bu aldatmaq, bu nədir? Bu aldatmaq siyasətidirmi məqsəd yönlü surətdə, yoxsa dövlət başçısının sadəcə olaraq məlumatı yerində dəqiqləşdirmək imkanı yoxdur? Siz dövlət başçısı olsanız, bu cür şu kamera qarşısında əhalinin müzakirəsindən çıxararsınızmı həqiqətən də ölkədəki problem? Yəni, açıq bir müzakirə şəklində. Çox maraqlı sualdır, Sevinç xanım. Əvvəla birinci hissəsi ilə bağlı deyim ki, xalq aldadılır və dövlət səviyyəsində aldadılır. Bu, tək Samir Şərifovluğun məsələ deyil. Dövlət səviyyəsində xalq aldadılır. Mən çox böyük, indi o biri dediyim rəqəmləri unuda da bilərsiniz artıq. Amma yadınızda saxlayın. Bu hökumət Azərbaycan xalqının üzünə durub deyir ki, ötən il cəmi 2,6% inflyasiya olub. Təkcə bu bəs edirmi? Buna sizi inandıra bilərlərmi? Cəmi 2,6%. Həmin o pensiyalara olan artımları, müavinət artımlarını qiymətlərin bahalaşması yeyib artıq. Azərbaycan vətəndaşlarının real vəziyyəti yaxşılaşmayıb. Azərbaycanda bütün o bizim o birgə səylərimizlə verilmiş o sosial yönümlü fərmanlardan sonra əhalinin real gəlirləri, pul ifadəsində 7,4% artıb. Amma mən hesabladım axı, təkcə idxal məhsullarının hesabına ölkədəki satılmış mal və məhsullar 16% bahalaşıb. 7% ölkə üzrə insanların aldığı pullar artıb. Yerli məhsulları çıxsaq hələ, təkcə xarici məhsulların hesabına 16% bahalaşma olub. İndi bu xalq bu il kasıblaşdı yoxsa varlaşdı? Çox ciddi şəkildə xalq kasıblaşıb və o cümlədən o pensiyalara, müavinətlərə, bizim o çox belə təkidlə apardığımız o təkid siyasəti nəticəsində tələblərlə artırmalar mənasızlaşıb xeyri dərəcədə. Onların çoxsunu artıq həmin o bahalaşma yeyib. Hə, indi qaldı biz nə edərdik və bu problemləri xalqın qarşısına çıxarardıq yoxsa yox? Sevinç xanım, əvvəla mənim net cavabım var ki, bəli, bir mənalı şəkildə bunu biz xalqla açıq danışardıq. Amma vətəndaşlarımızın qəlbinə şeytan girə bilər ki, hamısı özünün yaxşısını deyir də, nə bilək ki, çox adam yaxşı şey danışır, amma əməldə bunu eləmir. Ona görə də mən öz keçmişimə qayıdıram. Bax, o İlham Əliyev öz aləmində əlində bayraq eləyib, o axıcı müsavat cütlüyü təqdim edir ki, bütün günahların bahiskarı kimi. Mən həmin dövrdə 2 ay dövlət katibi işləmişəm. 2 müşavirə hazırlatmışam. Prezidenti mən təklif eləmişəm. O da o müşavirələrin hazırlanmağını mənə tapşırıb. Hər 2 müşavirənin əsas məruzəçisi də mən olmuşam. Biri
ölkədə kənd təsarrufatının vəziyyəti ilə bağlı müşavir olub. İkincisi, hüquq mühafizə orqanlarının vəziyyəti ilə bağlı müşavir olub. Hər iki müşavirə ASTV-dən olduğu kimi yayımlanıb. Həmin müşavirələrdə mən hər iki sahədəki vəziyyəti olduğu kimi və sərt tənqid eləmişəm. Bu gün indi, bax bu adamların təfəkküründəki problemə baxın. Axtarırlar, mənim o müşavirədəki çıxışlarım yaxşı çıxışlar olub. Bağışlayın ki, biraz təvəzzükarımdan uzaq oldum. Orada məni gözdən salacaq bir məqam tapa bilmirlər. Bir-iki epizod tapıb, onu dövrüyə buraxırlar vaxtaşır. Nə var orada? Mən orada müəyyən korrupsiya hallarını, müəyyən səhlənkarlıq hallarını tənqid eləmişəm. Bunlara elə gəlir ki, mən bunu deməklə səriştəsizlik eləmişəm. Necə yəni? Dövlətə rəhbərlik eləyən adamlar da etiraf edir ki, haradasa korrupsiya var, haradasa səhlənkarlıq var. Amma biz bunu danışmışıq ki, aradan qaldıraq. Danışmışıq ki, aradan qaldıraq. Niyə danışmayaq bu barədə? Əgər varsa əyinti, bu barədə danışmaq, təkcə danışmaq yox, tədbir görmək lazımdır. Amma xalq da görməlidir ki, sən bu əyintidən xəbərdarsan, sən bu əyintinin aradan qaldırılması ilə bağlı filan nazirə, filan icra başçısına göstəriş verdin. Və sonra səni də monitoring eləməlidir xalq, həmin o tapşırıq verilən adamı da. Əgər sən də bir dövlət rəhbəri kimi tapşırıq verib, bununla da yaxanı məsuliyyətdən qurtardınsa, o işlə maraqlanmadınsa, sən də yerində deyilsən. Həmin o tapşırığı almış nazir, icra başçısı, başqa vəzifəli şəxs də, əgər xalqın gözünün qarşısında dövlət katibinin, prezidentin icra aparatının rəhbərinin, o vaxt dövlət katibi indiki vəziyyətlə icra aparatının rəhbəriydi, tapşırığını, xalqın qarşısında ona verilmiş tapşırığı yerinə yetirə bilmirsə, yaxud etmirsə, o da xalqın gözündən düşməlidir. Yəni, bu məsələlərdə aşarıq olmalıdır. Necə gizlətmək olar bunu? Məsələn, mən hesab edirəm ki, xalq hakimiyyəti bütün bu məsələləri çox açıq şəkildə müzakirə eləməlidir. Və təkcə hökumətdə yox, müxalifətlə də müzakirə eləməliyik. Bax, əgər təsəvvür eləsək özümüzü iqtidar kimi, sizin sualınız çünki elə o yöndə idi. O məsələlərin hamısı müxalifətlə belə müzakirə olunmalıdır. Hansı məsələləri, hansı sosial-iqtisadi məsələləri prioritet sayaq? Bu il üçün A məsələsini, gələn il üçün B məsələsini, o birisi üçün il üçün C məsələsini gəlin prioritet təyin edəyin. Müəyyənləşdirəyin, görəyin bugün bütün məsələlərin hamısını bir ildə edə bilər kimi? Hamısını bu il alınmırsa, hansını gələn ilə saxlayaq? Açıq müzakirə olmalıdır. Əgər bu xalq üçündürsə bu siyasət, niyə görə xalqdan gizlin olmalıdır bu? Mənbələr müzakirə olunmalıdır. Bəli, uşaq pulu vermək qərarına gəlmişik. Tutaq ki, məsələn, indi bizim hakim, bizə belə deyək də, siyasi qüvvə olaraq Milli Şura Xalq Cəbhəsi ardıcıl olaraq bu uşaq pulunu tələb edir. İndi günün birində təsəvvür eləsək ki, hökumətdən bunu ala bilmədi bu rejimlə və sonradan hansısa bir imkan yarandı, demokratik seçki imkanı oldu, xalq Milli Şuraya, Xalq Cəbhəsinə belə bir mandat verdi, oldu hökumət. İndi bu qədər bu təbliğatı aparmış siyasi qüvvənin imkanı varmı? Ümumiyyətlə, eləyərmi ki, o artıq uşaq pulundan yan dursun? Desin ki, yox, o vaxtı müxalifətdə demişdim, daha indi eləmirəm. Deməli, biz bunu mütləq eləyəcəyik. Hə, necə eləyəcəyik? Bugün üçün bizim əlimizdəki əsas resurs, biz iqtisadçı mütəxəssislərlə məsləhətləşirik. Onlar bizə deyirlər ki, hətta iqtisadi inkişafa bu saat nail olmadan, bax bugün dövlət büdcəsindəki korrupsiyanın qarşısını almaqla biz o zəruri işləri, o cümlədən uşaq pulunu verə bilərik, onun üçün pul tapa bilərik. Amma sabah hökumət olanda biz bunun hesabatını verməli olacaq. Korrupsiyanın qarşısını almaqdan bu qədər pul gəldi büdcəyə. İqtisadi inkişafdan bu qədər pul gəldi. Vergi bu qədər artıq topladı. Gömrük bu qədər artıq topladı. Vaxtı ilə korrupsiya yolu ilə oğurlanmış əmlakın məhkəmələrin qərarı ilə müsadirə olunmasından büdcə bu qədər qazandı. Bu qədər isə məsələn çatışmır. Bunu da biz axtarıcı işçi hardan tapaq? Bu qədər açıq, şəffaf siyasət olmalıdır. Ümumiyyətlə, siyasət millətə xidmət eləməlidir. Əgər millətə xidmət edirsənsə, sənin o xidmətin də açıq olmalıdır millətin gözünün qabağında. Haradan nəyi kəsib
kimə nəyə yönəltdiyini xalq bilməlidir. Xalq bilməlidir bütün bu sualların cavablarını. Yoxsa ki, bunlar bunu niyə görə açıq eləyə bilmirlər, Sevinç xanım? Məsələn, mən bunu rahatam ki, biz bunu çox rahatlıqla açıq eləyə bilərik. Çünki bizim xalqın marağından böyük marağımız yoxdur. Biz ümumiyyətlə siyasətdə ona görə varıq. Yoxsa biz indi hakimiyyətə gəlib varlanmaq sevdasında deyilik. Hakimiyyəti zəbt eləyib onu miras kimi ayrı özlərimizə ötürmək sevdasında deyilik. Tək partiyalı sistem qurmaq sevdasında deyilik. Biz bu həyatımızı bu işə ona görə həsr etmişik, ona görə bu qədər risklər gözə almışıq ki, məhz xalqımızın haqq elədiyi xidməti ona göstərək. Bəs indi hökumət niyə görə bu açıqlığı ilə bu söhbətləri eləyə bilmir xalqla? Çünki bu söhbətlər açılsa, müxalifət, hətta müstəqil ekspertlər, sosial şəbəkə fəalları çıxacaqlar, həmin o büdcədəki yeyintiləri ortaya qoyacaqlar. Çıxacaqlar və tələb eləyəcəklər ki, necə oldu ki, siz uşaq puluna pul tapmırsınız. Amma hüquq mühafizə orqanlarının büdcəsini bir ildə 50% artırırsınız. Xeyr olsun, pul yoxdursa hamı üçün olmaz. Pul varsa, niyə görə sizin prioritetiniz uşaq pulu deyil, pensiya deyil, maaş deyil, gənclər üçün iş yeri deyil, ordu deyil, ancaq hüquq mühafizə orqanlarıdır. Deməli ki, sizin üçün məqsəd nədir? Öz hakimiyyətinizi qoruyub saxlamaq. Axı bu, çılpaqlığı ilə çıxacaq ortalığa. Bax, buna görə istəmirlər, Sevinç xanım. Açıq-aşkar bu söhbətlər edilsin. Açıq bu məsələlər müzakirə olunsa, çıxacaq həmin o sosial şəbəkə fəalları, müxalifət, ekspertlər. Deyəcək ki, necə olur ki, bəs bu qədər vurulan nazirlər, hər birinin əmlakları elan olundu ki, bunlar korrupsiya yolu ilə milyardlar qazanıblar. Bunu siz deyiniz. Sizin deputatlarınız, sizin mətbuatınız. Böhtan atmışsınızsa, cavab verin. Yox, əgər doğrudursa, o milyardlar hara getdi? Kim əl qoydu o milyardlara? Niyə o milyardlar büdcəyə gəlmədi? Rabitə işi milyardların oğurlanmağından danışdınız. Büdcə nə qədər aldı burdan? Keçmiş MTN işi milyardların oğurlanmağından danışdınız. Büdcə nə qədər aldı? Keçmiş nəqliyyat naziri ilə bağlı milyardların oğurlanmağından danışdınız. Büdcə aldı mı pulları? Keçmiş vergilər naziri milyardlardan danışdı. Siz danışdınız. Sizin saytlar, prezident aparatından təlimat alan saytlar bunları yazsın. Siyahlar dərc elədiniz. Təkcə ümumi rəqəm yazmadınız ki. Siyahlar dərc elədiniz. İnternetdə var. Çox şükürlər olsun ki, Google deyilən bir şey var. Hər şey yadında saxlayır. Bu saat axtarış verin. Hamısının əmlakının siyahısı çıxsın ortalığa. Və o əmlak siyahısının heç birini, tutaq ki, Sevinc Osman qızı, Qənimət Zahid, Əli Kərimli yazmayıb. Onun hamısını prezident aparatının dəstəklədiyi, oradan təlimat alan sahiblər yazıb o siyahların hamısını. Hanı bəs o əmlaklar? Hansı məhkəmə qərarı ilə onlar büdcəyə keçirildi? Bu suallar veriləcəkdi, aşkarlıq olsa. Bu məsələlər açıq-aşkar danışılsa, o suallar veriləcək. Yaxud başqa bir məsələ. İlham Əliyev artıq neçənci dəfədir fəxrlə deyir ki, bir ildə deməli gömrük komitəsi və vergi xətti ilə nəzərdə tutulduğundan 1 milyard artıq pul toplanıb büdcəyə. Doğrudan da bu faktdır. 1 milyard artıq pul toplanıb. İqtisadiyyat böyüməyə. Bir var ki, iqtisadiyyat böyüyüb əhəmiyyətli şəkildə. Onda əlbəttə vergi də artmalıdır, vergi yükü də, gömrük rüsumları da artmalıdır. Amma iqtisadiyyatda əhəmiyyətli böyümə yoxdur da. Dedim, hələ özləri 2% deyirlər. Bəs 1 milyard haradan gəlib çıxıb? Orada İlham Əliyev işarə edir ki, əvvəlki rəhbərlik bu işi yaxşı görmürmüş, yəni harasa yayındırırmış. İndi mən sizdən soruşuram, əziz həmvətənlər. Əgər o, bizdən gömrükdə və vergidə ildə 1 milyard yayındırılırmışsa, İlham Əliyev buna işarə edir, çıxışlarına diqqət edin. İlham Əliyev onların niyə məsuliyyətini tələb eləmir? Bu ilə 20 ildə 20 milyard pul edir. 20 milyard sizin, bizim, hamımızın pulumuzu ölkənin başçısı işarə edir ki, təkcə gömrük və vergidəki o qaydasızlıq şəraitində onlar itibata düşüb. Əgər o doğrudan da o məmurun, bu məmurun cibinə getsə, onu cəzalandırmazlar və yaxud niyə cəzalandırmır? Niyə vəzifəsinin öhdəsindən gəlmir? Onun vəzifəsi də axı. O milyardları tələb eləmək kimin vəzifəsidir? Mənim vəzifəm müxalifət olaraq bunu səsləndirməkdir. Görəndə bu küsurları, bu eyibləri səsləndirməkdir. Onun vəzifəsi
həmin vəzifəli şəxslərin məsuliyyətini təmin etmək və həmin oğurlanmış pulların büdcəyə gəlməsini təmin etməkdir. Amma o bunu niyə etmir? Aydındır məsələ. Vergi gömrük rəhbərliyi səviyyəsində milyardlar ümumi kassaya yönəlməsəydi, hansısa məmurun edə biləcəyi bir qələt deyil. İndi aydındır mı, əziz həmvətənlər? Ona görə də bu məsələlər açıq müzakirə olunmur. Çünki açıq müzakirə olunduqca ölkədəki bütün korrupsiya sistemi, yalan və saxtakarlıq sistemi çıxar ortalığa. Təşəkkür edirəm sizə. Bu cavabınız bir neçə sualımı siyahıdan silmiş oldu. O cümlədən də 1 milyard xəzinəyə qaytarılan pul və geniş sosial paket həyata keçirmək imkan verməsi barədə. Mən isə izləyicilərimizə bir daha müraciət etmək istəyirəm ki, bəyənin və mütləq paylaşın bu söhbətimizi. Daha çox soydaşımız onu izləyə bilsin. Əlbə, mən İlham Əliyevin çıxışında bir hissədə toxunmaq istəyirəm. Kifayət qədər geniş bir hissə idi. Azərbaycanla Ermənistan arasında aparılan müqayisə. Çox fikirlər var bu barədə və həqiqətən də reallığı əks etdirən rəqəmlər də var. Amma sizin fikrinizi eşitmək istəyirik. Nə idi məqsəd, səbəb nədir və ümumiyyətlə, doğrudurmu belə bir müqayisə aparmaq Azərbaycan-Ermənistan arasında? Buyurun. Sevinç xanım, əvvəla bu barədə ətraflı danışması İlham Əliyevin onu göstərdi ki, biz düz eləyib Ermənistanla vaxtaşırı müqayisələr aparırıq və bu İlham Əliyevə təsir edir. Yəni, Azərbaycanın müxtəlif məsələlərdə, hətta Ermənistandan da geri qalması, bu barədə məlumatların ictimaiyyətə verilməsi ona təsir edir. Və məlum oldu ki, əvvəlcədən də belə ehtimallar var idi. Bu sosial gərginliyi qismən azaltmaqla yanaşı, hökumətin bu minimum əmək haqqını və başqa artımları etməkdə bir motivi də müxtəlif iqtisadi parametrlər üzrə Ermənistana çatıb və onu keçməkdən ibarət imiş. Və indi İlham Əliyev bu açıqlamanı indi eləyir. Niyə indi eləyir? Çünki yalnız bu ilin oktyabrında, bu il ərzində olan artımlardan sonra bir sıra parametrlərə görə doğrudan da biz Ermənistanı keçmişik. Məsələn, orta aylıq əmək haqqı. Orta aylıq əmək haqqı indi bizim 425 dollar Ermənistanı keçdik. Amma nə vaxt keçmişik? Sentyabr ayında. Bu qədər nefti, qazı olan, blokadada olmayan, sabit şəraitdə bunların təbirincə idarə olunan ölkənin deməli orta aylıq əmək haqqı bu ilin sentyabr ayına qədər, daha doğrusu statistika belə idi. 2019-cu ilin yanvar-sentyabr aylarının nəticəsinə görə Ermənistandan Azərbaycan xeyli geri qalırdı. Yalnız bu oktyabr ayından qüvvəyə minmiş artımlardan sonra biz Ermənistana azacıq üstələmişik. Baxın, Azərbaycan kimi varlı bir ölkəyə 26 il rəhbərliyə eləyəsən, nefti qazı olmayan, blokadada olan Ermənistanı 26 ildən sonra orta aylıq əmək haqqını cüzi keçməklə fəxr eləyəsən. Nə deməkdir bu? Qalanına qoy, millətimiz qiymət versin. Yaxud orada doğru olmayan nələrdir? Məsələn, bizim rezervlər müqayisə olunur Ermənistandan, ümumi daxili məhsul müqayisə olunur Ermənistandan. Onu necə müqayisə eləmək olar axı? Biz Ermənistandan 3 dəfə böyük dövlətik. Əhalimizin sayı da təqribən 3 dəfə artıqdır. Bizim elə təkcə ancaq neft satışımızdan, təkcə neft satışından bizim əldə elədiyimiz təmiz valyuta Ermənistanın bütün ümumi daxili məhsulu qədərdir, ondan artıqdır. Necə müqayisə oluna bilər? İndi deyir ki, bizim ehtiyatlarımızı 51 milyard kimi təqdim edir. O bizim ehtiyatlar deyil o. Dövlətin rezervləri elə hesablanmır. Neft fondu gələcək nəsillərindir. Hələ onun böyük bir hissəsi, başqa bir söhbətdə onu danışarıq, böyük bir hissəsinə əl uzadıblar. Əslində o neft fondunun başqa ölkələrdəki kimi əhəmiyyətli hissəsi qalmalı idi gələcək nəsillər üçün. Amma cəmi 45 milyard qalıb, onu dövlətin rezervi kimi qiymətləndirir. Əslində, dövlətin rezervi 6 milyarddır. 6 milyard bizdədir, 2 milyard Ermənistandadır. Bizim iqtisadiyyat Ermənistandan 3 dəfə böyüdü, tamamilə təbiddir. Bizdə 6 milyard rezervi olanda orada da 2 milyard olacaq. Amma bəs bu 45 milyard sünid axı, bu neft fondudur. Ermənistan necə neft fondu düzəltsin? Bu müqayisə düzgün deyil. Yaxud müqayisə getməlidir.
Azərbaycanın qeyri-neft ixracı ilə Ermənistanın ixracı arasında tam uduzacıyır. Adam başına ümumi daxili məhsul. Azacıq irəliyə keçmişik. Təsəvvür edin, bu qədər neft, qazla ümumi daxili məhsul. Amma insanlara birbaşa xidmət edən məsələlərdə hələ də uduzuruq. Bu yaxınlarda bütün sosial şəbəkələrdə yazdılar. Bütün sərhəd bölgələrində birinci, ikinci uşaq üçün 625 dollar pul verilir. Bizdə nə qədər? 200 manat. Niyə Ermənistan öz körpəsinə 625 dollar, Azərbaycan varlı, Azərbaycan öz körpəsinə 200 manat. Niyə? Azərbaycan öz şəhidinə 11 min manat, o da 24 ildən sonra o şəhid ailələrin əksəriyyəti məhv olandan sonra, artıq yoxsulluq şəraitində dünyasını dəyişəndən sonra ağır mübarizə ilə qalanlar onu əldə elədilər. Amma Ermənistanda döyüşdə həlak olanlar ondan 2,5-3 dəfə artıq pul alır. Niyə görə? Ona görə də bu müqayisə də insanları biraz saçdəşdirmək məqsədi ilə olan, hökumətə sərf edən faktorların müqayisəsidir. Biz bilirsiniz, əziz həmvətənlər, bunu xüsusilə ona görə deyirəm ki, İndi bu hökumətə trolluq eləyənlər də bizim həmvətəndir, nəyiniyək? Onlar da bizim həmvətəndir. Hökumətin aldadıb, çaşdırdığı adamlar da bizim həmvətənlərdir. Biz bu rəqəmləri müqayisə eləyəndə həmin adamlar ki, hökumət onları ya trolluğa cəlb edib, ya aldadıb, onlar deyirlər ki, siz niyə Ermənistanı tərifləyirsiniz? Ermənistanı niyə tərifləyək ki biz? Ermənistan düşməndir bizə, başa düşürsünüz, düşmən. Biz onu niyə tərifləyək? Biz özümüzün nə qədər pis idarə olunmağımıza vurğu salırıq ki, qoy, bax, hökumət utansın və bəzi işlər görsün. Və indi anlayan anladı məni ki, məhz bu utandırma tədbirlərinin də rolu olub ki, hökumət heç olmasa bəzi artımlara gedib, o minimum əmək haqqını artırıb, minimum pensiyaları artırıb, müavinətləri artırıb ki, nəhayət, uzun illərdir İlham Əliyev bu barədə danışa bilmirdi, Ermənistanla müqayisə apara bilmirdi. Bütün bu 2019-cu ildəki bu 2,4 milyard artımlardan sonra, hansına ki, minnətdar olmalıyıq 19 yanvar mitinginə daha çox. Bütün o yardımlardan sonra biz bəzi parametrlər üzrə belə bir xırda bir ürkək addım Ermənistandan qabağa keçmişik. Bu bizi qanı eləməlidir. Və saxı onların heç nəyi yoxdur. Bəs bizə uzun müddət təbliğ olunub ki, onlar acından ölür. Biz isə neft və milyonçular səltənətiyik. 100 milyardlar qazanmışıq. 150 milyarddan artıq xərçə neftdən pul qazanmışıq. Necə ola bilər axı ki, indi biz özümüzü Ermənistanla müqayisə edib, bəzi ölçülərdə oradan azacıq irəli olmadığımıza görə biz tərənlənək, qalanına artıq qiymət vermək xalqımızın işidir. Təşəkkür edirəm sizə, Əli bəy və İlham Əliyevin Ermənistanla müqayisədə gətirmədiyi başqa bir paralel də vardır. Siz onu öz Facebook səhifənizdə paylaşmışsınız və həqiqətən də biz də Osman Qızı kanalında ailə üçün alınan daha bir super bahalı Boeing təyyarəsindən xəbər vermişdik ki, təxminən 350 milyon, daha dəqiqəsə 346 da bunu 9 milyon dollara Azərbaycana gətirilir və siz bunun Ermənistanda 300 milyon dollara alınan 12 müasir qırıcı təyyarə alması ilə müqayisə etmişdiniz ki, bu idarəçilikdə nədən xəbər verir? Bax, buna münasibətinizdə, oradan da bu nələri üzə çıxarmış olur? Çünki biz Prezident Əliyevdən eşitmədik bu müqayisəni, amma sizcə Ermənistan da qarşı tərəfin ümumiyyətlə belə müasir silahlar almasının arxasında nə dayanır? Sevinç xanım, çox sağ olun. Yenə də daha bir aktual mövzuya toxundunuz. Buradan mən iki aspektdən toxunmaq istəyirəm məsələyə. Biri ondan ibarətdir ki, Facebook səhifəmdə yazımda da yazmışdım. Hər bir insanı necə onun xərcləmələri xarakterizə edirsə, baxın da, ailə başçısının, qohumunuzun, qonşunuzun pulu nəyə xərcləməsinə baxıb, siz qiymət verirsiniz ki, o necə adamdır, elədir mi? Eləcə də dövlət onda olan pulu necə xərcləyir, ona baxıb dövlətin necəliyinə, onun nə qədər səmərəli olmasına, onun nə qədər xalqa yaxın olmasına, onun prioritetlərinə qiymət verə bilərsiniz. Bəli, siz
bu məsələnin üzərində yaxşı ki, möhkəm dayanmışsınız. Əliyevlər özləri üçün növbəti təyyarəni alıblar, dəbdəbəli. O təyyarədən Boeing şirkəti çox az 58 səhv etmirəmsə, deməli, ədəd sifarişlə düzəldilib. Bunlar xüsusi olaraq, xüsusi sifarişlə düzəldilən bahalı təyyarələrdir. 346,9 milyon dollara. Və bundan əvvəl də biz xatırlayırıq, çox dəbdəbəli təyyarələr alınmışdı. Amma bu növbətçi oldu həmin o dəbdəbəli təyyarələrdən. Harada alındı bu 300 yuvarlaq, deyək, 347 milyon dollarlıq, 590 milyon manatlıq təyyarə harada alındı? Qənaət etmək üçün uşaq pulu verilməyən. Qənaət etmək üçün pensiya yaşı 64 yarıma indi qaldırılıb, 65-ə qaldırılan Azərbaycanda. Qənaət etmək üçün ünvanlı sosial yardımların kəsildiyi Azərbaycanda 347 milyon dollara növbəti dəbdəbəli təyyarə aldır. Mən xatırlatmaq istəyirəm ki, əziz həmvətənlər, keçən il Almaniya Bundestagının xüsusi qərarı ilə Merkel üçün də yeni aerobus, yeni təyyarə alındı. Bilirsiniz, ondan əvvəl Almaniya kanslerinin təyyarəsi 2 ildə 3 dəfə qəza eniş etmişdi. Texniki nasazlıqdan köhnəlmişdi təyyarə. 3 dəfə Almaniya kansleri bütün dünyanın diqqətində olan adamdı. 3 dəfə o xarici səfərlərində qəza eniş eləməyə məcbur olmuşdu. Təyyarə o belə köhnəlmişdi. Amma Merkel, baş nazir, müraciət eləmirdi parlamentə ki, pul ayırın baş nazirə təyyarə almaqdan ötürü. Parlament özü dedi ki, Almaniyanın prestijinə bu zərbədir ki, Almaniyanın bir nömrəli bortu 3 dəfə qəza eniş eləyib ki, texniki nasazlıq var. Bu Almaniyanın prestijinə ziddir. Biz mütləq ona təzə təyyarə almalıyıq. İndi idarə etmə fərqini görürsünüz, əziz həmvətənlər. Bəs düşmən? Düşmən əlinə düşən pulu ən müasir bu coğrafiyada olan qırıcı təyyarələrə verir. Bəli, bu məsələdə mən də biraz əvvəlki sualda razılaşdım da, Ermənistanın imkanları hara, Azərbaycanın imkanları hara, bizim büdcəmiz, gəlirlərimiz, neft sərvətlərimiz, müqayisəyə gəlməz dərəcədə Ermənistandan üstündür. Amma Ermənistan nə edir? O kiçik büdcəsi ilə əlinə düşən pulun 300 milyon dollarına 12 ədəd bizdə olmayan müasir qırıcı təyyarələr alır. Bu təyyarələr kifayət qədər müasirdir. Düzdür, Rusiya istehsalıdır, ondan daha yaxşı təyyarələr var dünyada, amma onlar da bizə satmırlar. İndi bizim çarəmiz bu saat Rusiyanın müasir silahlarını almaqdır. Əziz həmvətənlər, bu barədə mən çox danışmışam. Azərbaycan hakimiyyəti Rusiyadan Rusiya rəsmilərinin özünün dediyinə görə yararsız silah alır. Bax, bunu Rusiyanın əsas söz sahiblərindən MDB komitəsinin sədr mamuru Zatulin rəsmən deyib və təkzib eləməyib. Deyib ki, Ermənistan narahat olmasın, Azərbaycana bizim çox böyük miqdarda silah satmağımızdan narahat olmasın, ora satdığımız silahların əksəriyyəti yararsızdır. İndi mən yararlı yararsızlığını özüm bilmirəm, açıqı. Onun gərək silah mütəxəssisi olasan və o silahlarla tanış olasan. Mən Zatulinə istinad edirəm. Amma mən alınan silahların markalarına baxıram. Yeri gəlmişəm, bu barədə danışanda bəzi məlumatsız həmvətənlərimiz qorxar ki, biz dövlət sirrlərini danışırıq. O keçmiş təfəkkürlə biz niyə öz təyyarəmizin markasını deyirik? Bilirsiniz, bu məlumatların hamısı açıldı. İnternetdə hamının kimin təyyarəsi neçə ədəddir, hansı markadandır, nə vaxt arada istehsal olunub. Bunun hamısı internetdə var, əziz həmvətənlər. Narahat olmayın, yəni dövlət sirri filan açmıram. Ona görə də baxırıq Azərbaycanın aldığı silahlara, Rusiyadan 5 milyard dollarlıq, deməli silah alınıb son illərdə 5 milyard dollarlıq. Onun içərisində nə qədər BTR var? BTR bilirsiniz nədir ümumiyyətlə? BTR döyüş silahı deyil. Bu, daxili qoşunlar üçün olan silahdır. İxtişaşlar zamanı, yəni öz xalqının üstünə gedə bilərsən ondan, düşmən üstünə gedə bilmərsən, düşmən üstünə getmək üçün deyil. Ondan nə qədər alıblar? 63-cü ildə istehsal olunmuş tanklar. Gəldi Lukashenko burada Azərbaycan hakimiyyətini rüsva elədi. O adamın belə bir şeyləri var da, çox açıq danışır və çox adamı pis vəziyyətdə qoyur. Bəzən
Putini də bir neçə dəfə pis vəziyyətdə qoyub. İlham Əliyev də pis vəziyyətdə qoydu. Azərbaycana səfərində özüm xatırlayıram. Mətbuat konfransında dedi ki, biz razılaşdıq ki, sizin üçün burada tank təmir zavodu tikək, birlikdə razılaşaq. Çünki Azərbaycan çoxlu sayda artıq köhnəlmiş tanklar alıb. Onları təmir eləmək lazımdır. Biz niyə görə pulu belə silahlara veririk? Amma erməni görürsünüz nə edir? Bax, o dar imkanı ilə hansı silah alır? Alır bizdə olmayan ən müasir qırıcı təyyarəsini. Yeri gəlmişkən, Rusiyanın özündə 4000-ə qədər döyüş təyyarəsi var. Onun cəmi bir 200-ü müasirdir. Ən müasiri Su-35-lərdir. O da 100-ün ətrafındadır Rusiyada. Və 91 ədəddə həmin bu Su-SM, Su-30-SM qırıcı təyyarələrdir. Çox funksiyalı qırıcılardır. Cəmi 200 Rusiyanın özündə belə müasir təyyarə var ki, onun 12-sini Ermənistan alır. Ermənistana Rusiya İskəndər M raketləri verib. Bu ən müasir raketdir, hətta NATO-nu narahat edir. NATO-nun bir çox toplantıları bu İskəndər M raketlərinə Kaliningradda yerləşdiriblər onun böyük bir çox batareyalarını və NATO-nu belə narahat edir. 500 kilometr radiusda hətta nüvə başlığı daşıya bilir. İndi Azərbaycan nə eləməlidir, əzizən vətənlərim? Bunun qarşısını almaq haqqında düşünməlidir. İndi ki, müharibə daha avtomat Kalaşnikov, Makarov tapançası, qumbaratan müharibəsi olmayacaq. Bəli, mən bilirəm, mən də bilirəm ki, bizim ordumuz yenə də güclü olar. Aprel döyüşləri də göstərdi. Yenə də güclü olar. Nəyin hesabına? Birincisi bizim, açıq deyək bunu, insan resursumuz çoxdur. Biz çoxuq, maşallah. Allah daha da çox eləsin. İkincisi, biz torpaq üçün vuruşuruq. Hökumətimiz yararlıdır, yararsızdır, bacarıqlıdır, bacarıqsızdır. Amma Azərbaycanlı ədalətli müharibə aparır. Öz torpağı üçün vuruşur. Öz torpağı üçün vuruşduğuna görə, vətən müharibəsi üçün vuruşduğuna görə Azərbaycanlı daha ürəkdən vuruşur. Və ordumuzda xeyli peşəkarlar da var. Sağ olsun, Türkiyənin də böyük rolu olub. Bizim xüsusi təyinatlıların hazırlanmasında, zabit korpusunun hazırlanmasında, özümüzdə də xeyli peşəkar zabitlərimiz var. Peşəkarlıq baxımından mən hesab eləmirəm ki, Azərbaycan ordusu xüsusilə xüsusi təyinatları düşməndən geridə qalır. Döyüş ovqatına görə hesab eləmirəm ki, düşməndən geri qalır. Amma bu dövləti idarə edənlərin vəzifəsidir ki, onu o səngərdəki əsgər neynəsin, çavuş neynəsin, zabit neynəsin, onu dövləti idarə edən düşünməlidir ki. Bax, bugün dünyada, regionda bu qədər qarma qarışıqlıq var. Gördünüz ki, bir addımlığındaydıq böyük müharibənin. İranla bağlı baş verənlər biraz başqa senari ilə getsəydi, regionda böyük bir savaş çıxsaydı, o məqamdan istifadə edib, Ermənistan, Qarabağ tərəfi də atəşkəsi pozub, daha əlavə torpaqlar ələ keçirmək fikrinə düşə bilməzdimi? Kim bunu istisna eləyə bilər? Bunu istisna eləmək mümkün deyil. 2008-ci ildə Rusiya gəlib Tbilisinin 70 kilometrinə çıxmışdı. Ondan bir il qabaq kim təsəvvür eləyə bilərdi ki, Rusiya gəlib Tbilisinin 70 kilometrinə gəlib çıxacaq? Amma istisna eləmək olmazdı. İndi eləcə də bizim əgər düşmən yatmayıbsa, torpaq iddiasındadırsa, xüsusən də açığı məni nə narahat elədi, niyə yazdım bunu? Mən şərhləri oxudum Ermənistan mətbuatında. Bu təyyarələrin alınmasını Ermənistanın milli təhlükəsizlik konsepsiyasına düzəlişlə müşahidə olunduğunu yazmışdılar ki, artıq Ermənistan öz təhlükəsizliyini güya onların ekspertləri yazır da, qorumaqdan ötürü Azərbaycanın dərinliklərində panika yaradacaq silahlara üstünlük vermək istəyir. Yəni, döyüş yalnız təmas xəttində olmasın. Oradan bizim hava hücumunun müdafiə sisteminin qabağını ala bilməyəcəyi təyyarələr uçuş eləsin dərinliklərə. Oradan raketlər atılsın, biz onun qarşısını ala bilməyək. Panika yaratmaqdır Ermənistanın düşmənin strategiyası. Mənim müxalifət partiya sədri kimi borcum bu təhlükələrdən hökuməti, milləti xəbərdar eləmək, hökumətə rəhbərlik eləyən İlham Əliyevin borcu tədbir görməkdir. Nədən ibarət olmalıdır bu tədbir? İlk növbədə məni şəxsən narahat eləyir Ermənistanın əlində olan Rusiyanın iki silahı. İskəndər raketləri və həmin Su-30 SM qırıcı təyyarələri.
o təyyarələrin qarşısının necə alınması ilə bağlı və o raketin qarşısının necə alınması ilə bağlı Azərbaycan hökuməti tədbirin görməlidir. Ən azı, minimum, həmin silahların eynisini Azərbaycan da almalıdır. Bəs başqa vaxtı bizim baş beynimizdə aparırlar ki, Rusiya Paşinyanı yıxacaq, bəs Paşinyana belə pis yüz göstərdi Putin, İlham Əliyevlə belə yaxın dostu, İlham Əliyev özünü tamamilə Rusiyanın himayəsində hesab edir. Niyə Ermənistanın aldığı silahlardan biz almırıq? Biz ancaq mənəvi və fiziki cəhətdən köhnəlmiş silahlar almalıyıq. Niyə görə? Yenə də deyirəm, ola bilsin ki, bizim aldığımız silahların arasında da faydalılar var, yararlıları var. Mən onlardan danışmıram. Amma fakt, bu iki silahın niyə o Ermənistanda var, bizdə yoxdur? Niyə məsələn Azərbaycan 5 milyardlıq silah alır Rusiyadan? S-400 raketləri almır. Niyə o S-400 raketlərindən bizdə olmasın? Türkiyə görürsünüzmü? Onu almaqdan ötürü öz müttəfiqləri ilə qarşı durmaya gedir. Bizim elə bir məhdudiyyətimiz yoxdur. Bizdən heç kim bunu tələb eləyə bilməz. Biz NATO-nun filanın hələ ki üzvü deyilik. Niyə məsələn hansısa 5-ci dərəcəli şeylər o milyardları biz veririk? Amma S-400 raketləri almırıq, İskəndər raketləri almırıq, S-400 deməli raketdən mühafizə sistemidir. Və müasir qırıcı təyyarələr almırıq. Niyə görə o pulları biz növbəti VIP təyyarə üçün veririk Boeing şirkətinə? Nə olar ki, əvvəlki təyyarə ilə uçsa İlham Əliyev? Təyyarələrlə daha doğrusu bir deyil ki. Bax, bu sualları biz qaldırmalıyıq. Həm sıfırı qaldırmalıyıq ki, Sevinç xanım, mən sizin sualınızdan istifadə edib bu məsələdə toxunmaq istəyirəm. Mən niyə görə şəxsən narahatam ki, müharibə təhlükəsi ola bilər? Yeri gəlmişkən, mən sözümün üstündə dururam, mən Azərbaycan hakimiyyətinin bu saat hansısa bir müharibəyə başlamağını filanını tələb eləmirəm. O belə-belə populist fikirlər səslənir, ali başkomandan göstəriş ver, komanda ver, gedək, tutaq oranı, buranı. Biz bilmirik ölkəni necə idarə edirlər, ordunu necə idarə edirlər. Ona görə də bu hakimiyyətlə hansısa bir hərbi əməliyyatların keçirilməsini istəmirəm. Açıq bunu deyirəm. Heç gələcəkdə də mümkün olacaqsa hərbsiz bu məsələ həllini tapmalıdır. Amma biz hazır olmalıyıq. Biz qəfil yaxalana bilmərik. Mən dedim ki, regionda birinci baş verənlər zəmin yaradır ki, dünya bir-birinə girsə, regionda böyük bir qarşılıq yaransa, çox adamı narahat eləməyəcək, böyük gücləri narahat eləməyəcək ki, daha bir isti ocaqda yaranmasın. Bugün indi məsələn uzun müddətdən bəri uzanan, sızıltı ilə gedən Libyadakı konflikt ciddi bir faziya qədəm boyu. Nə edir ki dünya? Çağırırlar, orada görüş keçirdirlər, burada görüş keçirdirlər. Sabahlar Azərbaycan-Ermənistan münaqişəsi qaynar faziya girsə nə olacaq? O müddətdə biz ağır zərbələr almamalıyıq. Azərbaycan dövlətinə rəhbərlik eləyən adamların borcudur. Biz onu tələb eləyirik ki, Azərbaycan hər hansı qəfil hücuma hazır olmalıdır. Ondan ötürü bu işlər görülməlidir. Və biz öz zəiflərimizi gördük. Aprel döyüşlərindən sonra mən dövlətə, hökumətə təkliflər vermişdim. Dəqiq silahlar almaq lazımdır. Peşəkar ordu yaratmaq lazımdır. Bütün cəbhə xətti boyunca dərin və etibarlı sığınacaqlar sistemi qurmaq lazımdır. O, bizim artıq müharibə təcrübəmiz var. Azərbaycana ən baha başa nə gəlmişdi? Panika. Adamlar qaçqın düşməyə başladılar. Bir ucdan adamlar qaçmağa başlayanda artıq dayandırmaq olmur. Niyə görə bizim bu neçə illərin ərzində etibarlı həmin o sərhəd bölgəsində bütün vaxt perimetr üzrə sığınacaqlar olmasın? Dərin, beton qatların altında bir balaca atəşkəs pozuldu, cəmaatı yıx həmin o sığınacaqlara. Niyə qaçıb gəlsinlər ki? Niyə o torpaqlar boşaltılsın ki? Niyə görə o cəbhə xəttində güclü mühəndis istehkam sistemləri qurulmasın? Niyə görə peşəkar ordu yaradılmasın? Biz vaxta qədər ordumuzun, sərhədlərimizin taleyini çəkisi 50-60 kilogram, boyu 1.65 olan uşaqlara ümid olmalıyıq. Niyə görə Azərbaycanın peşəkar ordusu, məsələn, həmin bax bu çeviş polis alayı kimi bizim niyə görə peşəkar ordumuz olmasın düşmənə qarşı? Başa düşdüm, daxili rəqibə qarşı belə bir peşəkar hissə yaradılıb. Niyə görə bəs düşmənə qarşı yaradılmasın bu? Və daha çox olmasın, onlar yaxşı silahlandırılmasın, onların hər cür təminatı olmasın, onlar pul dərdi çəkməsinlər, onların müqabiləsində ciddi onlara imtiyazlar verilsin,
Və onlar peşəkar olsun. Onlar ancaq öz peşəkarlığını artırmaqla məşğul olsun. Niyə biz bunlarla məşğul olmayaq? Və nəhayət, mən həm də ona görə narahatam ki, Ermənistan, Qarabağdakı həmin o Hunta rejimi bizim işğal olunmuş əraziləri məskunlaşdırırlar. Keçən il Beynəlxalq Böhran Qrupu yazmışdı ki, Qubadlıda artıq 1 hektar məskunlaşmamış torpaq qalmayıb. Bu il həmin o Qarabağdakı qondarma rejimin sözçüləri açıq elan elədilər ki, Araz boyu bölgələri də məskunlaşdırmışıq. Söhbət Zəngilandan, Qubadlıdan, Füzulidən gedir. Məskunlaşma gedir. Və bizi fark qarşısına qoymağa hazırlaşırlar. Əgər əvvəllər Ermənistan hakimiyyətinin mövqeyi, biz bu torpaqları tutmuşuq ki, siz status məsələsində bizə güzəştə gedin, biz də torpaqları sizə qaytaraq idisə, indi artıq xeyir, artıq torpaqları heç qaytarmaqdan danışmırlar. Onu məskunlaşdırmağa çalışırlar. Ona görə də bunların hamısını düşünərək dövlət rəhbərliyi məsuliyyətdə olmalıdır. Təşəkkür edirəm sizə. Hələ bəy, mən siz izləyicilərimizə xatırlatmaq istəyirəm ki, həqiqətən də çox vacib mövzuları müzakirəsidir. Mütləq bəyənin, paylaşın, harada olmanız nasıl olmalıdır və daha çox şərh yazın. Mən, Əli bəy, istərdim ki, regionda İrandan, daha doğrusu, üzr istəyirəm, Rusiyadan, Ermənistandan digər bir qonşumuza keçim, İrana. İran etiraf etdi ki, içərisində ən çox İranlı olan bu təyyarənin vurulduğunu etiraf etdi və Tehran küçələrində həftə sonu yer alan etirazlar həm təyyarənin vurulması, həm hakimiyyətin siyasəti, həm də illərdən bəri yığılıb qalan problemlərdən qəzəb hissini nümayiş etdirdi. Sizcə bu proses, yəni İranda gedən etirazlar, bu proseslər həm İran üçün, həm də İrana nə vəd edir və Azərbaycana təsiri nə ola bilər? Sağ olun, Sevinç xanım. Bu aktual məsələdir. Bizim üçün əlbəttə... Mən çox üzr istəyirəm. Səhv tutacaqlar ki, yoxların əksəriyyəti İran vətəndaşı deyildi. Yəni, əslən İranlı idi. Onun üçün mən vətəndaş yox, sadəcə olaraq dedim ki, təyyarənin içərisində ən çox hələ İranlı idi. Buyurun. Tamamilə haqlısınız. Xüsusilə Kanadadan, deməli, Kanada vətəndaşı kimi təqdim olunanlar əsasən İran əsilli insanlar idi. Ona görə də ölənlərin mütləq əksəriyyəti İranlılar idi. O cümlədən xeyli hissəsi də Azərbaycanlılar idi. Ağır faciə idi. Bir daha yaxınlara, yaxınlarına, hər kəsə, deməli, İran xalqına başsağlığı verilən, baş verilənlə bağlı ağır faciədir. Və çox ciddi mətləblər çıxdı ortalığa. Ümumiyyətlə, İran bizim qonşumuzdur. Biz heç bir qonşu ilə problem istəmirik, amma hər bir qonşuda baş verən də bizi maraqlandırır. Biz ilk gündən dedik ki, biz müharibədən əleyhiniyik, böyük müharibənin və şükürlər olsun bizim proqnozumuz özünü doğrultdu. Böyük müharibə təhlükəsini ötdü. Amma sizin də dediyiniz kimi gərginlik daxilə keçdi. Təsəvvür edin ki, keçən ilin sonlarında İranda bir neçə gün ərzində ardıcıl ixtişaşlar olmuşdu və həmin ixtişaşlarda müxtəlif rəqəmlər var. Bəzi beynəlxalq təşkilatlarda mən 250 nəfər rast gəlmişdim. Sonradan İran müxalifəti, İran mühacirləri 1500 nəfərin öldüyünü iddia edirdi. İran hökuməti də 100-ün üzərində ölünün olduğunu iddia edirdi. Yəni, istənilən halda söhbət yüzlərlə, minin ətrafında adamın öldürülməsindən, minlərlə insanın yaralanmasından, minlərlə insanın həbs olunmağından gedirdi. Böyük bir qarşıdurma idi. Və bilirsiniz nə maraqlı oldu? Bu qədər böyük bir represiyalardan, qarşıdurmalardan sonra qısa bir müddət keçməsinə baxmayaraq və baxmayaraq ki, General Süleymaninin ölümü ilk mərhələdə İran xalqını xeyli birləşdirmişdi. Bütün dünyada bunu gördü. Amma bilinəndən sonra ki, İranın hava qüvvələri səhv edib, öz təyyarələrini vurublar, İranlılar yenidən meydana çıxdılar. Bak, bu çox ciddi bir məsələdir. Bilirsiniz, buradan hamı üçün çıxan nəticə var. O cümlədən Azərbaycan hakimiyyəti üçün çıxan nəticə də var. Çünki Azərbaycan hakimiyyəti uzun zaman o təfəkkürlə ölkəni idarə edir ki, xalq kimdir ki, onu qorxuzursan, qabaqda gedənlərini həbs edirsən, özü də Azərbaycanda heç İran kimi də deyil vəziyyət. Orada məsələn, cəmaat bunu sosial şəbəkələrdə də açıq müzakirə edir. Münasibətlər çox sərtdir.
edam cəzası var, öldürürlər, silahla atırlar, amma adamlar etiraz edir. Burada fikirləşirlər ki, müəyyən sayda fəal adamlardır bu prosesin önündə gedən. Heç onları öldürməyə, edam eləməyə də ehtiyac yoxdur. Həbs edirsən, qarı yerdə qalanlar sakitləşir. Azərbaycan hökuməti bax bu təfəkkürlə yanaşır bizə. Amma mən demək istəyirəm ki, xalqı zəif saymaq lazım deyil. Ola bilsin, İran hakimiyyətdə düşünürdü ki, o son bir ay bundan əvvəl baş vermiş qarşı durmadan sonra onlar elə sərt tədbirlər görüblər ki, bir daha İran cəmiyyəti etiraz eləmək üçün ona illər lazım olacaq, toparlanmaq üçün. Amma gördük ki, cəmi bir aydan sonra yenidən etirazlar başladı. Birinci buna mən diqqəti cəlb eləmək istəyirəm ki, Azərbaycan cəmiyyəti və Azərbaycan hakimiyyəti bunu diqqətlə izləsin. Xalqlar etiraz eləmək istəyəndə, xalqların deməyə sözü olanda, xalqlar boğaza yığılanda heç bir represiya onları sona qədər qorxudub sındıra bilmir. Bax, birinci, bunu vurmamaq istəyirəm. İkinci, deməli, İranda bu hadisələr baş verəndə bizim hamımız narahat olduq ki, Azərbaycan cəmiyyətinin özündə sanki bir qarşı durma yarandı. Ən azı buna səy göstərənlər oldu ki, Azərbaycan cəmiyyəti içindən parçalansın. Demək, müəyyən bir hissə çok aşırı şəkildə İranın mövqelerini müdafiə edirdi. Müəyyən bir hissə ona qarşı qoyurdu. Müzakirələr çok sərt dillə gedirdi. Və bizim haqlı narazılığımız, narahatçılığımız yaranmışdı ki, İranda baş verən hadisələr Azərbaycan cəmiyyətini qarşı durmaya çəkməsin. Azərbaycan cəmiyyətini parçalamasın. İndi o təhlükə də xeyli dərəcədə adlayıb. Ümumiyyətlə, mən hesab edirəm ki, hər bir pis işin yaxşı tərəfləri mütləq var, mən ona inanıram. İndi Azərbaycan cəmiyyətində də İrandakı bu son gərginliklə bağlı başlanmış müzakirələr sonunda müsbət və konstruktiv məcraya yönəldi. Nə demək istəyirəm? Birincisi, biz Milli Şura Xalq Qəfəsi rəhbərliyi olaraq çox aydın şəkildə mövqe qoyduq ortalığa ki, İranda nə baş verir versin, bu Azərbaycan cəmiyyətini parçalanmalıdır. Öncə Azərbaycanın maraqlarını hamı düşünməlidir. Kimin hara, kimə simpatiyası olur olsun, amma Azərbaycan hamıdan öndə olmalıdır. Və mən çox şadam ki, bu mövqe aparıcı oldu. Sonradan keçirilən bütün sorğular göstərdi ki, Azərbaycan xalqının nümayəndələri simpatiyalarına, antipatiyalarına baxmayaraq qəbul edirlər ki, hər halda biz özümüz özümüzə ən yaxınıq. Və Azərbaycanın marağından üstün maraq bizim üçün olmalı deyil. Əgər kimdəsə bu varsa, bu sağlam deyil. O qınanmalıdır. Və mən gördüm ki, bu mövqe aparıcı oldu. Buna mən məmnunam. İkinci, bu cəmiyyətin daxilində müzakirələr, buna da bizim tərəfimizdən təşan verilmişdi. Amma bütün vətəndaş cəmiyyətinin o sağlam qüvvələri də öz mövqelərini bildirdilər ki, biz bu müzakirələrin hamısını tolerant aparmağı bacarmalıyıq. Bir-birimizi şiddətlə ittiham eləmək, bir-birimizə qarşı az qala, belə deyək, senzurasız leksikona keçmək. Olmaz bu. Olmaz, bizim siyasi mədəniyyətimiz olmalıdır ki, istənilən fərqli mövqeləri biz müzakirə eləyək. Və mən çox şadam ki, bu müzakirələr bir neçə gün gedəndən sonra bu məsələdə də biz demək olar ki, konsensusa gəldik. Hamı başa düşdü ki, həddindən artıq sərt bir şəkildə, qarşı durma şəraitində bir-birini ittiham eləmək yaxşı şey deyil. Qoy, fikir müxtəlifliyi varsa da, onu biz sivil bir formada öz aramızda müzakirə edək. Mən nəhayət ən vacib nəyi vurğulamaq istəyirəm? Hadisə baş verən kimi, mən bir yazı yazdım Facebook'da və Facebook'da məni izləyənlərə müraciət etdim ki, biz nə olur olsun bu baş verəndən Azərbaycan pərəsliyi artırmaq üçün istifadə eləməliyik. Bilirsiniz, Azərbaycandan kənarda kimə istəyir Azərbaycanlıların, bir daha vurgulayıram, simpatiyası və antipatiyası olsun. Amma pərəstlik ancaq Azərbaycan üçün olmalıdır. Ancaq Azərbaycan üçün. Biz Rəsulzadə yolunda hamımız birləşməliyik. Bizim bütün başqa prioritetlərimiz, ideoloji, milli, dini, məzhəb, bütün başqa məsələlərlə bizim simpatiyamız olan kənar adamlar var, kənar siyasətçilər var, kənar dövlət adamları var, İranda var, Türkiyədə var, Rusiyada var, Avropada var, Amerikada var, əhalinin müxtəlif təbəqələrinin. Amma biz onu bir-birimizə aşılamalıyıq. Öncə Azərbaycan və azərbaycanlılar yalnız
Azərbaycan pərəst ola bilərlər. Yalnız Azərbaycanın maraqları üçün ölüb öldürə bilərlər. Yalnız Azərbaycan üçün kiminləsə düşmən ola bilərlər. Başqa kimlərinləsə simpatiyası olar, alqışlayar. Kiməsə antipatiyası olar, onu bəyənməz, tənqid edər. Amma biz dünyada baş verənlərə, regionda baş verənlərin hamısına Azərbaycanın gözü ilə baxmalıyıq. Nə qədər bizə yaxın olur olsun, ikinci bir ölkənin gözü ilə yox, Azərbaycanın gözü ilə baxmalıyıq. Bu hadisə Azərbaycana zərər vura bilərsən, pis hadisədir. Xeyir verərsə, deməli Azərbaycanın maraqlarına uyğundur. Ona görə də bütün məsələlərdə Azərbaycan pərəstlik, Azərbaycan xalqının bir millət kimi formalaşması prosesinə bu hadisə çox paradoksaldır ki, əslində tövbə verdi. Hamımız narahat olduq diskusiyanın başlanğıcında. Amma bu açıq diskusiyalar həm cəmiyyətdəki bizim zəif yerlərimizi çıxartdı ortalığa, həm də biz bu barədə məcbur olduq, açıq danışdıq. Və bu açıq danışıq da ümumi şəkildə ictimai fikrə müsbət təsir göstərdi və biz son artıq sorğuların hamısında görürük ki, Azərbaycanda məhz belə də olmalıdır. Bunun əksi anormaldır. Məhz belə də olmalıdır və artıq olub ki, Azərbaycan pərəstlik, Azərbaycanın marağı azərbaycanlıların mütləq əksəriyyəti üçün bir nömrədir, birinci sıradadır və mən bu baş vermiş hadisədə bunu çox mütərəqqi bir məqam kimi qiymətləndirirəm. Təşəkkür edirəm sizə, Əli bəy. Mən sizə izləyicilərimizə xatırlatmaq istəyirəm ki, harada izləmələrinin asılı olmaraq, bilirəm ki, bu müsahibəni yayımlayanlar var, təşəkkür edirəm. Harada izləmənizin asılı olmaraq, bəyənin və paylaşın, çox vacib mövzuların müzakirəsi gedir. Mən isə, Əli bəy, sizə Balaca Nərminlə bağlı sual vermək istərdim. Tovuz rayonunda 10 yaşlı bir qızın faciəsi, əslində bu Tovuz rayonunda yox, Azərbaycanın istənilən digər bölgəsində baş verə bilərdi və buna görə də sualım sizə bundan ibarət olacaq. Madam ki, iddia edilir ki, dövlət başçısı öz şəxsi nəzarətinə bu faciəni götürüb, sizcə bu nəzarət nədən ibarət olmalıdır? Biz artıq Nərmini həyata geri qaytara bilməyəcəyik. Bəs digər Nərmilərimizi xilas etmək üçün nələr dəyişməlidir, hansı təcili, vacib tədbirlər görülməlidir? Sevinç xanım, çox faciəli bir məsələdir bu. Nərminin faciəsi bizim tərəfimizdən unudulmamalıdır. Onun təkrar olunmaması üçün o unudulmamalıdır, müzakirə olunmalıdır, cəmiyyət oradan ibrət almalıdır özü üçün. Əlbəttə ki, bizim hamımız üçün cəmiyyət olaraq baş verən hadisə üz qarasıdır. Amma ilk növbədə ölkənin hüquq mühafizə orqanları faktiki olaraq bu məsələdə iflas ediblər. Onlar öz vəzifələrinin öhdəsindən gələ bilməyiblər. Necə yəni, balaca bir kənddə 9-10 yaşında bir qızcığaz oğurlanır, yoxa çıxır, 34 gün o sağ olur. Onu tapa bilmirlər, bəlkə də heç yaxşı axtarmırlar. Necə ola bilər axı bu? Necə bu balaca bir kənddə bu uşağı sən tapmaya bilərsən? Bilirsiniz, Zeynç xanım, mən deməli daxili qoşunlarda xidmət etmişəm, bir dəfə bu barədə deyəsən danışmışam. Məsələn, məşq zamanı kiminsə silahının ya süngüsü, ya bilmirəm indi o patronların yığıldığı yerə maqazin, avtomatın maqazini tutaq ki, itəndə bütün hərbi hissəni saxlayırdılar, bütün o ərazi, belə deyən, necə deyərlər, o iğnə axtaran kimi axtarılırdı, o itki tapılırdı. Başqa bir misal deyim. Yenə də həmin o daxili qoşunların təcrübəsindən deyim. Dussaq qaçırdı, tutaq ki, mən özə Sibirdə xidmət edəmişəm, böyük ərazi, meşəlik filan. Nə edilirdi? Bütün o ərazi kvadratlara bölünürdü. O boyda Sibir, o boyda ərazi. Hesablanırdı ki, məsələn, bu müddət ərzində haralara gedmək olar da. O ərazi kvadratlara bölünürdü. İğnə axtaran kimi axtarılırdı. Kimsə qaçıb peşəkar cinayətkarlardan söhbət gedirdi. Bir kimsə qaça bilmirdi oradan. Qaçan adamlar mütləq tutulurdu. Niyə görə? Çünki ərazi böyük olsa da, adam da böyük, axtaran da. Onu bölünür kvadratlar üzrə. Bunu bu işlə məşğul olan adamlar hamısı bilir. İndi bir kəndin içində bir uşağı axtarma niyə bu qədər çətin olsun? Birinci, hüquq mühafizə orqanları kənar müdaxiləni istisna eləməliydilər. Necə olur? Deməli, 19 yanvar mitingində stadionda olmuş 21 min adamın telefon nömrəsini götürüb onlara zəng edirlər.
o balaca kənddə kənar adam olubsa, onun telefon nömrəsini göstərir. Birinci ona baxılmalı idi. Ondan sonra da o kənd üzük qaşı kimi əhatəyə alınmalı idi, ciddi axtarılmalı idi və bizim o qızcığaz da sağ tapılmalı idi. Bax, bunu eləyə bilməyən adamlar, etməyən adamlar cəzalanmalı. Ona görə də mən açıq hesab edirəm ki, özərim belə də aparırlar, belə başı deyir ki, biz tapşırıq verdi dövlət başçısı, biz də bu cinayəti açdıq. Hələ ona da toxunmaq lazımdır ki, hələ tam əmin deyilik ki, o necə açılıb, hansı yolla açılıb. Ona da gələcəkdə baxılacaq. Amma bəs bu 40 gün ərzində bu işin diqqətsiz saxlanmasının məsuliyyətini kim daşıyacaq? Və əgər bu məsuliyyət daşınmayacaqsa, növbəti nərminlərin indiyə qədər olduğu kimi bundan sonra da olmayacağına kim təminat verə bilər? Bir anlıq bizim tamaşaçılarımız təsəvvür eləsinlər ki, Nərmin sadə bir ailənin yox, icra başçısının qızı idi. Nərmin bir nazirin qızı idi. Nazir, heç olmasa bir idarə rəisinin qızı idi. Olardımı belə bir səhlənkarlıq, əziz həmvətənlər? Mümkün idi mi belə bir səhlənkarlığın olması? Biz hamımız yaxşı xatırlayırıq. O böyüklükdə Hacı Məmmədov bandası, arxasında kimlər vardı? Hacı Məmmədov məhkəmədə nə deyir? Dedi, mən Asiminoqun bir ayağıyam. Amma o Asiminoq arxasında duran Hacı Məmmədov dəstəsi belə o zamanki Beynəlxalq Bankın həyat yoldaşını qaçırdığı üçün qırmızı xətti keçdi, məhv edildi. O boyda cinayətkar dəstə. İndi mən sizdən soruşuram. O imkanlı bir ailənin övladı olsaydı, 40 gün bu faciəyə insanlar və bu işi araşdırmaq vəzifəsi olan insanlar çar-çor ola bilərdi. Azərbaycan vətəndaşına münasibətdir bu. Azərbaycan sadə vətəndaşına münasibətdir bu. Həmin o kənddə, məsələn, Xalq Cəbhəsinin miting komitəsinin bir fəalı gedib gizlənsəydi, onu tapardılar, tapa bilməzdilər. Mütləq tapardılar. Necə ki, tapırlar. Bəli, etiraf edirəm, olur belə hallar. Miting ərəfəsi, bəzən təşkilatçılar çalışırlar ki, miting gününə qədər tutulmasınlar. Gizlənirlər. Bilirlər ki, onlar qanunu pozmurlar, onları şərliyib tutacaqlar. Gizlənirlər ki, miting günü gəlsinlər. Onları ağla gəlməyən yerlərdən gedib tapırlar. Amma niyə görə Nərminlə bağlı bunu eləmədilər? Birinci, bu məsələyə toxunmaq istəyirəm. İkinci, ümumiyyətlə, hüquq mühafizə orqanları öz işini görməlidir. Və söhbət burada dövlət başçısının nəzarətindən gedirsə, hər bir vətəndaş cinayətə məruz qalmamış, taleyi təhlükə düşməmiş dövlət başçısının nəzarətində olmalıdır. Və o elə sistem yaratmalıdır ki, o hüquq mühafizə orqanlarından tələb etməlidir ki, bəri başdan o vətəndaşın başından bir tükü əskik olmasın. Öldürüləndən sonra o cinayət işinin açılması, özdəcə əvvəllər bu olmayıb da. Əvvəllər nə qədər işləri İlham Əliyev öz şəxsi nəzarətinə götürüb, Elmar Hüseynovdan üzü bəri, nə qədər işlər onun nəzarətində olub, batıblar, heç açılmayıblar. Və nəhayət, son baş verənlərlə bağlı, Sevinç xanım, mən çətinliyi çəkirəm bu barədə danışmağa, özüm hüquqşunasam. Hüquqi məsələlərdə əmin olmadığım, bilmədiyim məsələləri danışmaq istəmirəm. Amma Azərbaycan hüquq mühafizə orqanları elə bir reputasiya yaradıb ki, Azərbaycan vətəndaşları Azərbaycan hüquq mühafizə orqanlarının istənilən qərarını şübhələndirir. A priori, əvvəlcədən, öncədən artıq şübhə ilə yanaşır insanlar. Bunun qabağını almalıdır Azərbaycan dövlət rəhbərliyi. Hüquq mühafizə orqanları istəyirlərsə ki, onlara elementar etimad olsun. Bunun qarşısı alınmalıdır. İşgəncə ilə ifadə almaq praktikasına Azərbaycanda son qoyulmalıdır. Kimliyinə nasıl olmayaraq. Mən bilirəm ki, mən bunu deyəndə bəzi həmvətənlərimiz deyəcək ki, niyə elə ağır cinayətlər var ki, elə onu törədəni mənə versinlər, mən onu belə eləyərəm, elə eləyərəm, elə ailəsinə işgəncə də vermək lazımdır. Əziz həmvətənlər, nə bilirsiniz ki, həqiqətən cinayəti törədənə verilir o işgəncə? Haradandı o təminat sizdə? Haradandı o təminat sizdə? Ona görə də, indi məsələn, mən rast gəldim, bu tutulan adamın bacısı çox ciddi suallar qoyur. Mən heç şübhələ altına almaq istəmirəm, o məsələyədə məlumatsızam, bilmirəm indi bu tutulan adam doğrudan da cinayətkardır, cinayətkar deyil. Amma hüquq mühafizə orqanları o qaldırılan suallara cavab verməlidir. Orada çox ciddi, məntiqli suallar qoydum.
hüquq mühafizə orqanlarının qarşısında o sualların cavabları verilməlidir. Və mən çox istərdim Azərbaycanın tanınmış vəkilləri bu işə müdaxilə eləsinlər. Ailənin vəkili olsunlar. Yaxşı, mən deyə bilmərəm ki, əslində indi o da normaldır. İstənilən cinayətkarın vəkil peşəsi tələb edir ki, ən ağır cinayətkarın da hüquqları müdafiə olunsun. Amma kimsə bunu istəmirsə, heç olmasa ailənin vəkili kimi, zərər çəkmişin nümayəndəsi kimi, peşəkar hüquqşünaslar bu işə girişsin. Azərbaycan jurnalistlərini təvəqqə edirəm ki, bu işi diqqətdə saxlasınlar. Bu iş gerçəkdən də açılmalıdır. İndi tutulan adam həqiqətən o cinayəti törədibsə, bizim bu ictimai vicdan biraz rahatlamalıdır ki, aha, heç olmasa bu iş açıldı. Yox, əgər görünsə ki, bu məsələdə sağlam deyil, bu məsələdə də qeyri-dəqiqlik var. Biz burada söhbət daha bir adamın nahaqdan şərlənməsindən təkcə getmirik, həm də nərminin taktikanın batırılmasından gedə bilər. Onun olmaması üçün bu proses aşkar getməlidir. Mən hüquq mühafizə orqanlarına da müraciət edirəm ki, onlar üçün bu işin açılmağı da və bu işin təmiz açılmağı da şərəf məsələsi olmalıdır. Bu işi doğrudan da əminsiz qərarlarınıza, bu iş siyasi iş deyil ki, bizə heç bir aidiyyəti yoxdur müxalifətə, başqa bir vətəndaş cəmiyyəti qruplarına, heç kimi aidiyyəti yoxdur. Beynəlxalq aspekti yox, filanı yoxdur, sadə vətəndaşın problemidir. Bu işi düz görün, vicdanla görün. Elə eləyin ki, həqiqətən də cinayətkar həbs olunsun. Və doğrudan da tutduğunuz adam cinayətkardırsa, onu heç olmasa, bütün işləri olsa belə apara bilmirsiniz. Heç olmasa bu işi elə nümunəvə aparın ki, suallar yaranmasın ictimai vicdanda. Biz bilək ki, doğrudan da tutulan adam həqiqətən də qatilin özüdür. Yenə də kimisə başdan yekə boğazdan nazik o məlum rəvayətdə deyildiyi kimi boynuna qoyulub bu işi bağlanmağa cəhd olunmur. Mən bilirəm indi burada başqa maraq ola bilməz hüquq mühafizə orqanlarının. Heç onu da gözləmirəm ki, açılıb bu cür yaramaz cinayəti törədən adamlar məqsədli şəkildə də qorunsun. Amma istisna eləmirəm ki, kimlərsə hesabat vermək xatirinə, tez hesabat vermək üçün özlərindən yuxarıları da aldada bilərlər. Ona görə də hüquq mühafizə orqanlarının rəhbərlərinə müraciət edirəm. Millətin gözü üstünüzdə olacaq. Bu işi təmiz görün. Gerçəkdən də nərminin qatilləri tapılsın. Hamının gözünün qarşısında mühakimə olunsun. İctimai vicdan rahatlasın. Və potensial qatillər dərs götürsün. Bilsin ki, bu potensial qatillər yerin deşiyində də olsa onlar çağıracaq. Onlara aman verilməyəcək. Bu ölkədə uşaqlara qarşı, kimsəsizlərə, qadınlara, çarəsizlərə, ağır durumda olan insanlara qarşı törədilən bu cinayətlərin heç bir cəzasız qalmayacaq mesajı verilməlidir. Ona görə də hesab edirəm ki, bu iş ictimai diqqətli olmalıdır və xüsusilə də deməli şübhə yaradan, sual yaradan məsələlərin hamısının izahı verilməlidir. Siz bir halda ki, deyilirsiniz, cinayət işini açmışsınız, özünüzə əminsiniz, cəmiyyəti inandırın ki, doğrudan da gəldiyiniz qənaət doğrudur. Təşəkkür edirəm sizə. Bizimlə Bakıdan Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli idi. Minnətdarıq Əli bəy. Çox sağ olun Sevinç xanım. Sağlıqla qalın, hörmətli tamaşaçılar. Sağ olun. Belə ki, dostlar, mən bir daha sizə müraciət etmək istəyirəm ki, maksimum paylaşma, çox sağ olun şərhlərinizə görə izləyirdim şərhləri və paylaşın və daha çox vətəndaşımız burada səslənən əslində çox vacib ismarıcıları və təklifləri eşitsin. Mən də özüm üçün bəzi təklifləri yazmışam və növbəti verilişlərimizdə də davam etdirəcək, sizin də rəyinizə eşidəcək o cümlədən Əli bəyin Azərbaycanı peşəkar ordu ilə bağlı, ordu yaratmaqla bağlı təklifi. Siz bu barədə nə düşünürsünüz? Növbəti verilişlərimizdə biz bunu müzakirə edəcəyik. Amma mən hələlik ayrılıram. Cəmi bir neçə dəqiqədən sonra yenidən qayıtmaq üçün İlham Əliyevin öz çıxışında dedikləri nə dərəcədə reallığı əks etdirir. ADR Hərəkatın sədri Quba Dibadoğlu ilə müzakirə bir neçə dəqiqə sonra elə burada Osman Qızı kanalında başlayacaq. Sağ olun.